Azərbaycanda biznes mühitinin yaxşılaşdırılması ilə bağlı islahatlar artıq öz nəticəsini verib. Bunu İqtisadi İslahatların Təhlili və Kommunikasiya Mərkəzinin icraçı direktoru Vüsal Qasımlı paytaxta keçirilən 2-ci Maliyyə və İnvestisiya Forumunda bildirdi. Onun sözlərinə görə 1-ci rübdə Azərbaycanda qeyri-neft ixracının 35%-dən çox artması bilavasitə özəl sektorun hesabına baş verib. Azərbaycanda biznes mühitinin yaxşılaşdırılmasından bağlı aparılan islahatlar artıq öz nəticələrini vermişdi. Azərbaycanda qeyri-neft ixracının ilk rübdə 35%-dən artıq artması bilavasitə özəl sektorun hesabına baş vermişdi. Çünki hal-hazırda qeyri-neft ixracının 70%-ə yaxını özəl sektorun hesabına həyata keçirilir. Azərbaycanda yeni iqtisadi artım nöqtələri, o cümlədən qeyri-neft sənayesi, turizm, xidmət sektoru, nəqliyyat, logistika, qeyri-neft sənayesində özəl sektorun payı getdikcə artır və faktiki olaraq özəl sektor, cənab prezidentin əvvəlcədən elan elədiyi kimi, iqtisadiyyatın əsas lokomotivinə çevrilir. Bugün ölkənin aparıcı şirkətlərinin dəstəyi və iştirakı ilə 2-ci Maliyyə və İnvestisiya Forumu rəqəmsal biznes trendləri adı ilə keçirilir. Forum ötən il olduğu kimi 3 paneldən ibarət olmaqla gün boyu davam edəcək. İnvestisiya strategiyaları, maliyyələşmə strategiyaları, vergi siyasəti və mühasibat uçotu adlı panellərdə toplam 12 yerli və xarici spiker çıxış edəcək. Bu il spikerlərimiz çox zəngindir. İndi hal-hazırda təxminən içəridə 300-ə yaxın şirkətin nümayəndəsi var. Dövlət, özəl biznes subyektlərindən bir yerdə sırf bir növ maarifçiliyə xidmət etmək də əsas məqsədimiz. Yerli spikerlərimiz var və eyni zamanda azərbaycanlı, amma xarici şirkətlərdə fəaliyyət göstərən spikerlərimiz var. Qeyd edək ki, Maliyyə və İnvestisiya Forumu illik olaraq keçirilir. İlk forum 5 may 2017-ci il tarixdə 200-ədək şirkətin 400-dən çox menecerinin iştirakı ilə baş tutub.